Və həmçinin dünyada cəzası gələn günahlardan, yəni burada götürüləcəyimiz sonuncu, müsəlmanı yardımsız qoymaq. Müsəlmanı yardımsız qoymaq. Necə ki, səhərisdə Cabir radiyalarından gəlir, Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur, Mə min imrin yaxdulu imran muslimən fi mavdun yuntaqası fihi min irdi və yuntahaku fihi min hürməti illə xədələhu allahu fi mavdun yuhibbu fihi nusrata. Hər hansı bir insan, bir müsəlmanın şərəf ləyəqətinə toxunduğu zaman, onun hörmətinə toxunulduğu zaman onu yardımsız buraxarsa, Allah Teala onu yardıma ehtiyacı olduğu yerdə yardımsız buraxar. وَمَا مِنْ اَحَدٍ يَنْصُرُ مُسْلِمًا Amma hər hansı bir insan müsəlmanın şərəf ləyəqətinə toxunulduğu zaman, hörmətinə toxunulduğu zaman ona yardım edərsə, Allah Teala o insana yardıma ehtiyacı olduğu zaman yardım edər. Və burada müsəlman deyəndə hər bir müsəlmanı yəni əhatə edir, tanıdığı və ya tanımadığını. İkinci, ənnə nasrəl muslimu alə hüqudən yəkunu bir umur. Və müsəlmana yardım etməyin necə olur? Onu yardımsız buraxmamağın. Onun qeybəti olunduğu yerdə qeybətə icazə verməməyin nə olur? Və onu məsxərə edirlərsə, ona tənə edirlərsə, və ona ayıb tuturlarsa və casusluq edirlərsə, onun qarşısını almaqlı olur. Və onun malını götürürlərsə, onun haqqı çeynənilirsə, ona icazə verməməklə olur. Və həmçinin onun şərəf ləyaqətinə toxunulursa, onun qarşısını almaqlı olur. Adəm səbiyyilə bir ey şəklə və yaxud da hər hansı bir formada əziyyət olunduğu zaman onun qarşısını alınmaqlı olur. İbn-i Umar radiyallahu anhümədən gələn rəvayətdə Peyğəmbər s.ə.v. buyurur, Əl-Muslim, Əhul-Muslim, müsəlman müsəlmanın qardaşıdır, ona xəyanət etməz, ona yalan danışmaz, onu yalqız buraxmaz. Hər bir müsəlmanı müsəlmana haramdır onun namusu, malı və qanı. Və təqva buradadır. Bi həsb-i mri minəşər ən yəxdir axal muslim və insana şər olaraq kifayət edən müsəlman qardaşını təhqir etməsi, ona xor baxması. Üçüncü isə Ənnə Allah Cəllə və Alə Cəllə Cəllə fi hədir xisal min cinsil əməl. Yəni Allah qədər bu xislətlərdə, qeyd etmiş xislətlərdə onun cəzasını əməlin növünə uyğun etmişdir. Dünyada ikən onu verir. Ənəs radiyallahu anh gələn rəvayət Peyğəmbər s.ə.v. buyurur, Mən nasara axahu bi zahril qaybi nasara bulla fi dunya və ləxir. Əgər bir insan qardaşına onun olmadığı yerdə yardım edərsə, Allah Teala dünyada və ahirətdə ona yardım edər. Allah Teala hər birinizə haqqı haqqı olaraq göstərsə, haqqı müvəffəq etsin. Batılı-batılı olaraq göstərsə, batılıdan çəkinmişsin. Və işləyib yaxşıdan tabi olmalıdır sizin. Allah razı olsun. Sağ olun.